Dostlar bir C-Class'ımız var. C-Class Mercedes. Yer altında Çeşka deyirlər. Usta maşınıdır. Ustadadır. Şəxsən tanıyıram. Maşın sahibini şəxsən tanıyıram. Həqiqətən də belə təmiz oğlandır. Yəni mən bu insanda bir yalan, bir artıq əski söhbət görməmişəm. Mən təmizsə səmimi deyim. Maşın 95 Hə. Bu maşına çox da azarkeş. Gəlin alın. Bəli. 95 deyilmiş. Bu çox da maşına azarkeş. Gəlin alın. Aformita salın. Allah xeyir versin. Baxaq, salona baxaq. Avtomat karobkadır. Maşın zabiti kondisioneri var. Ya kondisioner sistemi var. Sən məncə kameramı qabağına keçirsə də səni mənə bıraxan deyiləm, məndən qaçış yoxdur qaqa. Hər ifu deyib çəkəcəm sənə. Və görməlidir, maşın sahibinin üzündəki nuru görməlidir. Alsınlar da bunu. Yəni vallahi reklam edirik. Biz sizlə çalışırıq ki, maşını satırsınız. Biz sənə görə reklam edirik. Ona görə reklam edirik ki, TikTok-da çoxdur mənim azar keşim. TikTok-da çoxdur mənim azar keşim. Rəqib hanı ürəyini sözlə deşim. Hal-hazırda vardı 1.015'im. Hal-hazırda vardı 1.015'im. Tertəmizdir ekranısım qayıtda. Qızışdırar meydanısım qayıtda. Tertəmizdir ekranısım qayıtda. O cür 015 hanısın qayıtda? İndi baxacaq ona da inşallah. İnşallah baxacaq. Demir də qardı, qaçıb gəlir sənin yanında. Bilir ki, səni çəkməyəcəm. Qaçıb gizlənir sənin yanında. Bir də kapotu bağlı zazorlarına baxaq. Kapotu bağlı zazorlarına. Zəhmət olmasa bizim qazi qardaşımız. Çəkilin, qazi gəlir. Həqiqət yerində. Mən maşından bax buralarına buralarına qardaşım. Bax buralar biri qaçar, biri bala. Əgər yalan deyirəm, şərhdə yazsınlar. Yazsınlar. Telefon nömrəsi zəhmət olmasa, tez soruşaq. 396 0002 050 ilə. 050 396. Vardı mənim yaddaşım, yaxşı işləyir başım. Ay mənim qardaşım, sənin nömrəni mən deyirəm. 396 0002 050 ilə. Yığın qardaşa zəng edin. Mənə yox, qardaşa xeyir dua verin maşını. Alın, aparımca salın, Allah xeyir versin. Bab. Danışdınız, birinci yeri çıxdınız. Biraz da danışsanız, qohum da çıxacaqsınız. Qəhrəmanları tanıdmaqdır bizim məqsədimiz. Fred Asiflə qorunardı bizim sərhədimiz. Hanı Allah verdi, hanı qatır Məmmədimiz. Rəhmətli Şirin Mirzəyevi də qəlbim andı mənim. Rəhmətli Şirin Mirzəyevi də qəlbim andı mənim. Ürəyim, şah damarım, Azərbaycandı mənim. Varlığım, cismi, canım, bu doğma ünvandı mənim. Yəni, bax, harada belə reklama var. Bir çıxar indi, deyirəm ki, çəkilişdən sonra gedirik xəngəliyəm. Görünə şoqatıram, alverə görünə şoqatıram. Bəli, bəli, həqiqət. Damat bilmir, teziyab olsun, bilmir alver eləsin. Bilmir maşın alsın, maşın. Bayaqdan çıtma vururlar. Bir dəqiqə monitor arxasında izləyicilərimiz çıtma vururlar. Həqiqətən ağdam var, ağdam çox iyidlər getirdi oradan. Açıb tarixi oxusunlar. Bəli, 6000-ə zarafat gəlməsin. 6000. 92-93 şəhərdə yəni. Bəli, 6000.